Diplom ya bacarıq. Bu ilə bağlı yazın gəlsin. Bu mövzu ilə bağlı, eyni zamanda üzləşdiyiniz çətinliklərlə də bağlı fikirlərinizi yazıb göndərə bilərsiniz. Biz isə elə mövzumuza səbəb olan reportaja keçid alırıq. İxtisasla bağlı məsələni araşdırdıq. İnsanlar həqiqətən də o indi oxuduqları ixtisasla gələcəkdə çörək qazana biləcəklərmi? Gələcəkdə o ixtisaslar yarayacaqmı, lazım olacaqmı? Hansı ixtisaslara tələbat artacaq? Hansı ixtisaslar silinib tarixdən gedəcək? Bir avtomobil baxsın, 5 dənə ustanı gəzir, hansı onun problemini tapıb həll eləyən yoxdur. Nəyə görə? Məktəbi qutarır, gedir bazardan özünə açar-uçar, alır gəti, bir dənə obyekt kiralayır, başlayır oturur işləməyə. Nə bunun təhsili var, nə bir dənə peşə görübdür. Mənim qonşum düzəldirdi, mən də düzəldə bilərəm, hamı əlini açar alıb düşür. Kamil bir palancı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. 12-ci əsrdə Nizami Gəncəvin dediyi bu sözlər günümüzdə də aktualdır. Hazırda müxtəlif sahələrdə yaxşı palancılara, qaynaqçılara, ustalara, nə bilim, aşbazlara və digər yaxşı peşə sahiblərinə ehtiyac var. Rusiyalı tədqiqatçılar bu qənaəti gəliblər ki, mühasib, pedagog, elektroqaynaqçı, aşbaz, qaynaqçı kimi peşə sahiblərinə gələcəkdə tələbat daha çox olacaq. 5 ildən sonra, 10 ildən sonra diplomla iş tapmaq mümkün olmayacaq. Bacarıqla. Sən nəyi bacarırsan, sən nəyə qabiliyyətlisən? Əgər ziyalı 1 saat, 2 saat çalışırsa, onun tutaq ki, aldığı əmək haqqı 10 manat, 15 manat ola bilər də 1 saada. Amma avtomobil çilingəri 15 dəqiqə, 20 dəqiqə 50 manat, 100 manat alır. Yaxşı usta yaxşı pul qazanır bəli. Ortalama deyim, yaxşı ustanın günlük qazancı ən azından 200-300 manatdır. Azərbaycanda artıq 2023-cü ildə demək olar ki, ölkə vətəndaşlarının 60%-i öz yeməyini restoranlarda yiyəcək. Yəni, bu, aparılmış sosial tədqiqatların nəticəsidir. O deməkdir ki, bizə ciddi şəkildə aşbazlara ehtiyac var. Ekspertlərin sözlərinə görə bugün bəzi universitetlərin hazırladığı bir çox ixtisaslı kadrlara əmək bazarında ehtiyac yoxdur. Bugün bizim ayrı təhsil müəssisələrimizdəki ixtisaslar 5 il, 10 il əvvəlin ixtisaslardır. Yəni, biz bunu ölü ixtisaslar adlandırırıq. Yəni, bunlara ehtiyac yoxdur. Dünya artıq avtomatik idarə etməyə keçib, avtomat motorlardan istifadə olunur. Amma biz mexaniki ixtisaslar üzrə kadr hazırlığı həyata keçiririk. Qeyd edək ki, hazırda ölkəmizdəki ali təhsil müəssisələrində bakalavr pilləsi üzrə 300-dən çox kadr hazırlığı həyata keçirilir.